Ayrılık vakti gelip çattı Elicam. Ölürəm. Ağlama. Xəstə canım canova qurban. Ölürəm. Ali, bu şəhərdə köməyin yoxdur. Yetimlər misli. Tək qalırsan gözümün nuru. Nigaran ölürəm. Qara yellərdi bükən boynunu tər güllərimin. Kim görübdür sola yaz vaxtı gülüstan? Ölürəm. Gül solan vaxtı gülüstanda müsibət yetənəm. Bülbülü zar eləyər nalə və əfqan. Ölürəm. Dər zəhraya vuran od kör idi. Görmədi ki, ot tutub ərzü səma. Ey şəhi mərdan, ölürəm. Bir ki, Ali, neçə günlər səni tək əlli dua eləmişəm. Qalmasın əlləri bağlı Şiriyezdan, ölürəm. Əlican, ilk şəhidim bu vilayətdə balon mövsündür. Həsrətindən balamın gözləri giryanır. Şəhid-i sani mənəm, eşq-i vilayətdə Əli. Etmişəm sinəmi düşmənlərə qalxan. Ölürəm. Elə saldı məni taqətdən o mismar yarası. Elə bil ki, toxanıb sinəmə peykan. Ölürəm. Əlican. Bilirəm ki, sənə çox şikayət edirdi bu küçənin xanımları. Ki deyirlər ki, Zəhra çox ağlayır, bizim balalarımız yata bilmir. Bilirəm. Amma onlara denə ki, rahat olsunlar. Bu xiyabanda şikayət dəxi etməz analar. Gecə rahat yatacaq əhli xiyaban. Ölürəm. Bu xiyabanda mənə kimsə salam vermirdi, Əli. Ümmətin halına mən qəlbi pərişan ölürəm. Dedim, övla, Zəhra, ölmə. Dedim, övla, məni tək qoyma, vəfasız olma. Dedi, Zəhra, budur həq fərmanı. Ölürəm. Dedim, övla, canımı istə verim, sən ölmə. Dedi Zəhra, yox hələ dərdimə dərman. Ölürəm. Əlican, vaxtımız azdır. Vaxtımız azdır, Əli. Dinlə vəsiyyətlərimi. Mələk-i Mautu gəlibdür bizə mehman. Ölürəm. Daha İzrail gəlib. Qapıdadır. Amma bir sözüm var sən, Əlican. Nə deyərsən? Əl-Əslamdaki Zəhra, qurbanım, demək istəyirsən. Bir əvvəla Fatiməni eylə həlal. Əvvəla Fatiməni eylə həlal, Şah-ı Bila. Dedim, övla, belə sözlər demə, canan, ölürəm. Gör, Əl-Əslam deyil, xanımcara gözün yumur, bir gözü at. Gözümü yumma, yumanda gözümü. Məndən əvvəl mələşirlər, axı tiflan, ölürəm. Balalarım məndən qabaq ağlayır, Zəhra. Dedi Zəhra, sən özün eylə məni qusli kəfən. Gecə dəfn eylə məni, bilməsin ütvan, ölürəm. Əlican, bax yetişdi. İndi al başımı qollaruva, ey kani səxa. Sure-i Yasin-i eylən mənə ehsan, ölürəm. Əli, bir dənə mənim üçün Yasin oxu. İndi qanım Zəhra vəsiyyət edir ki, bir dənə Yasin oxu mənə ki, ölüm rahat. İndi Əli necə oxuyar o Yasin-i? Sure-i Yasin-i məzlum tək oxur rəhbəri din.
kurtarır suret yağmur. Gele baştan Yasin. Bizlerin tuttu ses her yan zehra evdi. Ağadan hatmelesen Kur'an zehra evdi. Alalar dövreliyirler Şam'a pervane ki. El ele salam geçti zehra öldü oturdu yere. Alalar geldiler ki. Atacan dur gözümün kurbanı zehra öldü. El ele salam bir söz değil orada. Görür ki Hasan Hüseyin ağlayır, Zeynep Hanım ağlayır. Hasan böyüdü de. Bir gəmi zəhra belimi büktü Həsən can. Beynim, ged oğul səslə Münsəlmanı zəhra öldü. Desə Səlman bu gecə yarın, Həsən can nə olur? Ola niyə gəlmişsiniz bu gecə vaxtı? Denə qəm tuttu bizim ünvanı zəhra öldü. Daha bundan sonra bir hoş günümüz olmayacak. Bizi qərq eylədi qəm ümmanı zəhra öldü. Bu gecə əhli səma yas quracaq, ağlaşacaq. Rəsulullahın əziz Beyhanı Zehra öldü. Gizlədibdür neçə gündür sinədə. Gizlədibdür neçə gün sinədə mismar yarası. Olmadı dilbərimin dərmanı Zehra öldü. Lah pərvər ziyara. Xanım Zehraya görə kim ki bu günləri əza tutur? Kim ki imam zamanın dərdinə şərikdir? İlah pərvər ziyara. Hamısının günahının üstündən qələm yəhsin. Amin. Xanımın pak mütəhər ruhuna nurani salavat edin. Amin. Hacı Allah başına.